Changan Edo 1.5 plug-in hibrid. Avtomobil müxtəlif rənglərdə var. Lüklu. Hamısı 2025-ci ilin istehsalıdır. Sifariş verdiyi halda bir ay ərzində eksport sənədləri hazır olur. Eksport sənədləri hazır olduğu halda təhlükəsiz şəkildə Azərbaycana göndərilir. Siz də belə avtomobil əldə eləmək istəyirsinizsə, buyurub bizim şirkətə müraciət eləyə bilərsiniz.